İbrahim 11 Ələkbər Mirəl Əsgəroğlu 30 sentyabr 1961-ci il Qərbi Azərbaycan Vedibasar mahallının Xalisa kəndində ziyalı ailəsində doğulmuşdu. Birinci sinifə doğma kəndlərində getmişdi. Sonra ailələri Bakıya köçmüşdü. 1978-ci ildə Bakıdakı 158 sayılı orta məktəbi bitirdikdən sonra hərbi xidmətə getmişdi. 1980-ci ildə hərbi xidmətini başa vurub Azərbaycan Dövlət Pedagoji Universitetini İdman və Hərbi Hazırlıq Fakültəsinə daxil olmuşdu. Təyinatla Lənkəranda idi. O, 3 il burada müəllim işləyir. Sonra isə Bakıya qayıdır və 153 sayılı orta məktəb İqtidai Hərbi Hazırlıq müəllimi kimi pedagoji fəaliyyətini davam etdirir. 1990-cı ilin 20 yanvar hadisəsindən sonra özünə yer tapa bilmirdi. Daşaltı, Malıbəyli, Kərki, Cahan qırğınlarından sonra cəbhəyə getməyi qərar aldı. Bu məqsədlə o, Yasaman rayon hərbi komissarlığına müraciət etdi. 1993-cü ildə onun yenicə yaradılmış 5-ci Yasaman taboruna komandir təyin edirlər. Mirəl Əkbər öz taboru ilə Füzuli rayonun Alkanlı, Kürt Mahmudlu, Aşağı Seyid Əhmədli kəndləri uğrunda gedən döyüşlərdə iştirak edərək mərdliklə vuruşur. 5 mart 1994-cü il Mirəl Əkbərin son döyüşü. Döyüşçülərimiz Qorqan kəndi erməni işğalcılarından azad edir və bir az dincəlməyə qərar almışdılar. Elə bu vaxt kəşfiyyatçı xəbər gətirdi ki, yaradılar iki kəndi işğal ediblər. İgid komandir öz döyüşçüləri ilə silaha sarıldı. Ağır döyüş başlandı. Döyüşçülərimiz yorulmağına baxmayaraq fədakarlıqla düşmənə müqavimət göstərirdi. Nəhayət hücum öz bəhrəsini verdi. Hər iki kənd geri qaytarıldı. Lakin düşmən gülləsi Mirəl Əkbərdən yan ötmədi. O, Füzuli döyüş bölgəsində gözlərini əbədi yumdu. Evli idi. Bir övladı yadigar qalıb. Azərbaycan Respublikası Prezidentinin 16 sentyabr 1994-cü il tarixli 203 sayılı fərmanı ilə Kapitan İbrahim 11 Ələkbər Mirəl Əsgəroğluna ölümündən sonra Azərbaycanın Milli Qəhrəmanı adı verilmişdi. Bakı şəhərində Şəhidlər Xiyabanda dəfn edilmişdir. Vaxtı ilə dərs dediyi 153 sayılı orta məktəb indi onun adını daşıyır. Budur ki, erməni qoşunları nə qədər ki bizim torpaqdan çıxmayıb, heç bir danışıq ola bilinməz. Çıxsınlar bozalsın, oturaq danışaq, görək bunlar nə istəyirlər bizdən. Öz Qarabağ ermənilərimizi, ermənilərimiz deyəndə ki, Qarabağ ermənilərini tuturam. İstəyirlər yaşamaq, yaşasınlar. Bizim konstitusiya çərçivəsində. İstəməzlər, özləri bilərlər. Amma bizlə güclə danışmaq daha lazım deyil, çünki bizim ordumuz var. Güclə, güclə qarşı cavab alacaqlar.